Mən gəlir. Hakim gəlir. Gəl. Keçin, xahiş edirəm, əyləşin. İndi nə? Allahsızlar hələ işin. İndi nə? Zamanla çox işlər olacaq. Heç kimin qalma. Sənlə təxir eləmişik, təxir yerinə gedərdilər. Axıra qədər gərək kim vuracaq, kim çalacaq? Görmürəm. Get qadan al, get. Zaman qurban al, get. 37 davam eləyir. 2 il maksimum müddətin verilməklə münasibət. Niyə də düşün? Burada belə bir şey deyirlər. Kommentariya burada necə deyirlər? Ruslar yaxşı deyir, izliş. Burada artıq şərh ehtiyac yox. Nə gözləyirdi o il? Sordan al, nə düşünür? Rastlayaraq hazırlar. Nə düşünür? Allah gənclərimizi qorusun hakimiyyətdən. Mən birinci gündən demişdim ki, 37-ci ildə, amma indi görürəm 37-ci ildən də kəskin. Yəni 2 il gözləyirdiniz ki, daha az olsun. 2 ilə qədər maddə, 2 il. Amma bunlardan bundan artıq heç nə gözləmədim.